Bugün sizlərə prostat vəzinin adenoması əməliyyatının canlı gedişatını göstərəcəyik. Deməli, xəstəmiz 62 yaşında kəskin sidik ləngiməsi ilə bizə müraciət etdi. Tamamən sidiyə çıxa bilməmişdi. Bir sutqalıq sidik ləngiməsində təcrübə olaraq gəldi. Xəstəyə ani olaraq kateter qoyuldu, sidiyin boşalmasına nail olundu və aparılmış müayinələrində prostat vəzinin iri həcmli adenoması aşkarlandı. Prostat həcmi 100 qubdan artıqdır, yəni normalda 100 qramdan artıqdır, hansı ki normalda 20-25 qram civarında olması lazımdır və kişilərdə 50 yaşdan sonra prostat vəzi xoş xasiyyəli olaraq böyüməyə meyilli olur. Kişilərin təxminən 60-65%-ində prostat vəzi xoş xasiyyəli olaraq böyüyür. Bu böyümənin bir çox səbəbləri vardır. Əsasən hormonal faktorlar, genetik, yaş və s. faktorlar burada rol oynayır. Xəstənin klinik müayinələrini, laborator müayinələrini aparıldı. Aparılmış müayinələr nəticəsində əsasən prostat vəzi qapalı yolla endoskopik olaraq, yəni tur əməliyyatı planlaşdırıldı və bipolyar üsulla, plazmakinetik vasitəsilə hal-hazırda ən müasir üsul olan plazmakinetik aparat vasitəsilə əməliyyatımıza inşallah başlayırıq. Gördüyünüz kimi uretradan daxil olduq. Bu isə prostat vəzi nahiyəsidir. Vermontanum deyirik, prostat vəzi, yəni toxum təpəcikləri açılan yer. Və gördüyümüz kimi vəzinin sağ-sol payları tamamən bir-birini qapamışdır. Yəni həcmcə böyüdüyü üçün prostat vəzi tamamən qapamışdır və sidik kanalı tam sıxılmış vəziyyətdə və sidik kisəsinə doğru qabarmış halda görülür. Prostat vəzi böyüyərək sidik kisəsinə doğru qabarmışdır. Əməliyyata sitoskopiya ilə başlayırıq. Öncə sidik axarlarının dəliklərini görürük. Prostat vəzinin böyümüş hiperplazik hissəsi, bu toxumalar, hissə isə plazmakinetik vasitəsilə rezeksiya olunur. Plazmakinetik avadanlığın yəni bipolyar olması bir çox üstünlüklərə malikdir. Fərq nədədir? Plazmakinetikdə, yəni bipolyar üsulla kəsdikdə burada qanama daha minimal olur. Yəni kəsərək artıq bir sıra damarlarda koaqülasiya etmiş olur, yəni qanama daha minimum olur və daha rahat şəkildə, daha sürətli kəsməyə nail ola bilirik. Əməliyyatımız uğurla sona çatdı, izlədiyiniz kimi plazmakinetik vasitəsilə çəkisi 100 qramdan artıq olan bir prostat vəzini transuretral rezeksiya etdik, sidik yolunu açdıq, sidiyə çıxması rahatlaşsın deyə. Ümumiyyətlə, bu xəstəliyin əsas əlamətləri sidik ifrazında yaranmış çətinləşmə, tez-tez sidiyə çıxma, qalıq sidiyə əlamətləri, sidiyə çıxdıqdan sonra sidik kisəsinin tam boşalmaması, eləcə də gecələr tez-tez sidiyə qalxmaq, yuxudan. Bu tipli sidiyə çıxma şikayətləri 45-50 yaşdan sonra kişilərdə prostat vəzi böyüməsinə xas bir əlamətlərdir. Ümumiyyətlə, 45 yaş üzərində kişilərin prostat müayinəsindən keçmələri, prostat vəzinin ultrason, yəni uzun müayinəsi, PSA dediyimiz prostat spesifik antigen analizi verilməsi və sidiyin ümumi analizi, minimal bu analizlərin olunması vacib şərtlərdən biridir ki, gələcəkdə bu tipli xəstəliklərlə vaxtında aşkarlanıb, vaxtında müalicəsi həyata keçirilsin. Əməliyyat gördüyünüz kimi spinal anesteziya ilə həyata keçdi. Xəstəmiz çox rahat, özü də bizimlə bərabər əməliyyatı izlədi. Xəstənin təəssüratlarını alaq. Özünüz necə hiss eləyirsiniz? Necə keçdi əməliyyat? Nə hissləriniz, nə duyğularınız oldu? Hər şey qaydasındadır. Allah şəfanızı versin.
Yeni videoları ilk izləmək üçün MedPlus TV kanalına abunə olmağı unutmayın.